Bizimkiler Paşinyanın meyidini getirirler. Azerbaycan igid əskərləri. Paşinyanın meyidi. Paşinyanın meyidini haradan tahtırız yoldaş əskərlər? Ha? Yolun qıranda ilişib kalmışdı. Can, can, ölərəm elə. Ha? Yolun qıranda ilişib kalmışdı. Can, can, ölərəm elə. Aa, Paşinyan başı getdi. Paşinyanın başı getdi. Aa, ben onu elə götürün ki... Paşinyanın başının bir hissəsini bağ apardı.